4-cü ayə və min şerrin nəfəsəti filə qadə. Yəni burada va hərfi var, bağlayıcıdır. Min dan dən şərr, məlumdur, ziyan. Nəfəsət nə deməkdir bəs? Nəfəsət məğlub bir sözdür bu. Məsəl biz deyərək ki, bir dəyə. Düyün üfrən qadınların şərzindən Allahdan sığın. E, Bütün növü ziyan vuran qadınlar. Deyir nəfəsət sözünün bir neçə mənası var. Nəfəsət sözünün əsl mənası ağzın suyunun hissəsini İnsan, bir hissəsini tökmək deyirlər. Məsələn, belə deyək, özü istəmim tüpürmək. İnsan ağzının suyunun bir hissəsini atır. O da nəfəsət lüğət mənası. Sanki öz ağzında ağzının havasını piləməyliç mənasında da gəlmişdir. Amma ikinci nəzəriyyə soxlu mufəssirlər nəfəsət mənasını qid etmişlər sehriləyən qadın mənasında. Və bununla kəmamın sonunda deməli nəfəsət əlif tə əlifnün t-sı var. O da cəm müənnəs, cəm qadın bildirən hərflərdir soğucuman ki o qad cəm qadınlara aid olsun. Ki bunlar bir növ səhredirlər ağızları ilə piləməliiklə. Üçün nəzəriyyə amma onların bir çoxu ikrar edirlər bunu vəsfəsə eləyən mə qadınlar mənasında. Vəsfəsədirlər, ana qızışırlar, söhbət yaradırlar, söz aparıb gətirirlər, insanın qulağına təsir edirlər xüsusən də qadınlar, xüsusən də qadınlarla, qadınlar arasında, qadından başqa ailələrə müdaxilə edərək söz-söhbət də ortaya çıxarırlar. Bunların hamısı nəfəsət salır. İstəsən bunu düyünə üfür elə. İstək düyünə üfürmədən kiməs evin yığ. Bunların hamısına nəfəsət edirlər. Dostsa düşmən elə. Bacı-bacıya qarşı, qardaşa-qaraşa qarşı, qohum-qohuma qarşı sözü ilə, hərəkəti ilə, baxışı ilə, söz gəzdirməliyi ilə, olmğan şey deməliklə, ara qızışmaqlıqla, bla, hamsa nəfəsə çalır. Sonra bu e, qadınların, təbii ki, hər kəsimə aid deyil, nə qədər müqəddəs xanımlar var, paçxanlar var. Tarix boyu nə qədər acancaqlı hadisələrə səbəb olub, ara qızışıblar, baxsan iki dənə böyük dövləti bir-birinə qarşı mühafə eləyə bilər qadına görə. Ya bu qadını e, o əldə eləməsi, ya bu əldə eləməsi, ya o məyəm bir söz deyib qadın ki, ara qız ışığısı bundan bir şey umusun, əldə eləsin. Görsə ondan aparıb buna söz, bundan ona söz aparıb, nəhayət iki qoşum bir-birə qaşı qılınc qaldadıblar. Fəxr Razi əhli çündə qaraşamızın aralarında ndir. O deyir ki, özünün Təfsir kitabında 32-ci cilddə Ki, kişilərin qəlbində qadınların məhəbbəti nüfuz etdiyinə görə kişilərdə onların sözə təsir qoyur. Ya müəyyən forma almaqla, xoş sözlə məşqişlə, təbəssümlə, ağlamadılar. Hər bir halda müəyyən e, formada müəyyən xamlar vardır ki, kişilərin qəlbində öz məqsədə çatmaq üçün təsir edilirlər. Bu da bir mənalıdır, nəfəsət. Yəni işlərin qəbrinə təsir qoyan, pis məqsədlə təsir qoyan o xanımlar. Deyib bu məna hər bir əsərdə, hər bir zamanı deyir. Sözün deyən bir mənalıdır. Təkcə o dövrə aid deyil ki, omdur əsər. Bundan öncə Quran gəlib, əvvəlki qadınlara aydın ki, qadınlar yoxdur. İndi də var. Məən xanımlar var ki, bir növ casusluq növündə. İndi də var. Siyasətçilər, mənim bir oğlat arasında cəlsuz təyinində qadınlardan təyinlər ki, onlardan daha çox yaxşı məanda öz xeyrlərin üçün istifadə eləyə bilirlər və tərəpbiçə bilir bu insan e, zəifliyi, boş qadına meylli olmasıdır. Onun üstünə cəlsuz xanım göndərər ki, hissətin əldə eləsin. Və fəlsətə filoqad sirli sandığın qıflarını açır. Nəfs-i fəlsətə fil-raqat sirli sandığın qıflarını belə açır. Və nə qədər sir sirli olsa belə sirli xəbərlərdən də məsəllərini, onları xəbərdar və düşmən ixtiyarına qoyurlar həmin o cazibəz xanımlar. Dövlət nəzəriyyə bəzək edibdilər ki, nəfs-i səzun mənası nufus-u şərirə, yəni pis nəfs mənasındadır pis din get insan mənasındadır. Gözü biz deyərəm sən e, bəd nəzər baxır bir şey olur. Paxıl kim baxır. Götümün kiminsə xeyri, bunun gözü kiminsə balasının xoşbəxtin görəndə götürmür gözü, paxıllığı deyir. Müəyyən bir yolla çatışmaqla ki, onun evsə daxil onun övladı, mən adına bir söz çıxardım, qon qızı aləti qurdu. Bir bahanə ilə bağdan söz çıxardım ki, təkilə rahatlaşım. Pis bədbək insanlardır vəsvesə iləyən cəmaat mənasındadır. Ki bunlar öz e, qərarlarını, əl, qərarlarının nəticəsində öz istəklərinə çatmaq üçün müxtəlif formaları tətbiq edə bilərlər. Şəkillərlə, yazılarla, sözlərlə, susmaqlıqlarla, ki bunlar deyamilər. İndi bəlkə dolğun cavab hazır oldu. 4 nəzəriyyədir burada. Deyil hamısı qəbuldur. Bəəsi ümumi mənada, bəəsi xüsusi mənada həmişə ad eləmək olar. Çünki bu hər biri bir dərəcə insan düşmənləridir. Əlbəttə gəl diqqətliyə ki şəhənuzuldundan biz kimimizi yandırmalı deyilik. Amma də şəhənuzulduda bundan danışılmır dəvidçi peyğəmbərə şəhər barəsində nəzəri səv var, hətta rəvayət də gətidirlər, amma deyib rəvayət həm əqli, həm nəqli baxın uyğun gəlmir, peyğəmbər səyl olmamışdır. Və deyirlər bu məsələlər, qadınların dünnləri və falan, o barda axı şəhrin uzuluşu şey yoxdur. Gəl müəyyən bir hadisə baş versin ki, məsəl müəmmə qadınlar dünnləri üsürsünlər, onun müqabilində ayağa gəlsin, peyğəmbər deyincə peyğəmbər bu qadınların şəhrindən sığın, axı elə bir hadisə olmadı axı. Qadınlar müəyyən dünyə əsrusunda tarix boyu ola, ola bilər, amma məhz bu surəyə görə o vaxt ola bilər. Məhz peyğəmbərə qarşı müəyyən bir şey oldu mu ki, bu surə gəlsin? Deyil, surələrdə ondan o barədə danışılmır. Ümumi məlumatdır. Nəncə hadisə baş verir deyə gəldi bu surə. Və ona görə də şehrünuzluq e, barəsində şehrünuzlu ad etmək olmaz. Bəlkə Yalnız bu da bir dəlil ola bilər ki, peyğəmbər e, sehl bazların şəhrini Allahpəyğəmbərə bağ aparmışdır. Çünki normal formada da bu da normal bir şeydir. İnsan sağlam insan da gələ hökmən sağalsın sur Allahdan dualəsin. Sağlam deyir ki, Allah məni xəstələndirmə. Məsələn toxdur deyir, deyir Allah, məsəl ac qalmayım. Gələ hökmən ac qalan dualətməyə, Allah mən ac qalmayım. Bir insan sağlamdır. Məsəl Allah bütün xəstə-xəstə şəfa versən, xəstələrimizə Allah şəfa versin versəm Ə, xərçə xəstəliklərdən dulcar olmasın deyə sağlam olduğu halda dua ilə bilinməz ki. İndi peyğəmbər ə, dua edici mən səherbazdan şəhrinə dulcar olmayım. Yəni şər məqsəbu dil yarasıdır. Mənə bürtdən atmasınlar deyə. İndən dua edəndə nə olur ki? Gəl heçmən insan xəstənin canının qədərini bilsin. Nə vaxt xəstələrim can qədərə bilə bilməz ki. Ya Allah mən sağalam, gələcəkdə xərçə xəstəsiz olmayım deyə Allah mənə hökmü oldu. Bu demək normal bir şey, düzdür? Peyğəmbərə həmişə dua elərsə, Peyğəmbər dua edir ki, Allah məni bunların şərrinə pənahdən saxla. Deməli Peyğəmbər ziyan odu, səhi təsirli, normal duadır. O da bir növbə gələcəkdə hər hansı bir ziyanla düçar olmasınlar deyə edilən bir duadır. Bu 4-cü aya. Axırıncı aya, aya 5 vəmin şerr hasidin idə hasad. İnsanlar bax eviniz həm buldu. Tarix boyu baş fidanın hal-sərin soxunda paxıllıq xüsusi yer tutur. Məmməliyyenin e, xəlifəliyi dövründə ona qarşı qılıç qaldıran Zübeyr doğmaz bibisi oldu. Məmməliyyenin və peyğəmbərin doğmaz oğlu bibisi oldu. Əbu İsam Qoşun deyirdi. Bir halaca baş verdi. Peyğəmbərdəki bir qadın var, öz satsının arasında məxfi bir casus ünvanda Gizli məşəq aparan düşməni onun qarşısını alıb. Zübeyr getdi dedi ki, yoxdur. De. İmam dedi ki, Əliyəstan peyğəmbər dedi ki, var. Necə yoxdur? Əməli tapır. Bir o vaxtdan İmam bunu ki, mən Zübeyrın içində özümün qaşıq paxıllıq istifadə edəm ki, o mənə qarşı bəzi paxıl yolda oldu. Ki necəcə Mən Zübeyrə tapıl əl tapdı. O paxıllığı vaxtında aradan götürməyəndə axı nə oldu? ələqə şək qılınc qaldırdı və öldürüldü Cəməl müharibəsində. Və əuz və təlahəparram, rəv bağlıcıdır. Əuzəxirəm mən. Məndan dən şər, həsidin, həsəd həsid, həsədliyan paxıllıq insan. İdə o zamançi həsədə paxıllıq etdi. Həsəd ən alça xüsusiyyətlərdən biridir. Ki Qurani-Kərimdə nə qədər aləminiz var və bəzi yerlərdə var ki, bələxum əzəl əraf surəsində bəlkə o insan heyvandandan da pisdir. Deyirsənə baxı, heyvanı işlərlə görür, heyvanı cəgidə olur, heyvanın nəfs qüvvəsi var, aqlı qüvvəsi olmadığı halda günah edir. İnsan nəfs qüvvəsi də var, aql qüvvəsi də var. Aql qüvvəsi, qüvvəsi onu ola, ola günah edir. Ayədə ki O da oğruluqlu heyvan sən də axı. Sən ağlın var. Bu hallarsan o heyvanın aşağı mər mərhələsısan. Piscə. Çünki ağlı yoxdur, bilmir haramdır deyə günah edir. Sən ki ağlın var. Ki vəsfəsə edən şeytanlar və o, digər e, heyvanların zərgəsində olan həm o həmin bu paxıl insan. Ki paxıl bəs isə insan imanın yeyir məhvidir. Necə ki bir qaşıq çirkə görsə insanın hazırladığı balı yiyib məhv edir. İnsanın imanı məhv edir. Necə ki atəş odun, taxtanı, odunu yandırıp kül edir. Fəsad və şərrin ən mühüm mənbərləri. Baxın, insan istəyi ki məsəl paxıllıq var, qəbrinə paxıllıq bununla götürülsün axlıq deyə şəxsə qarşı hədiyyə versən və onun tərəfləsin, o olanda da olmanda da belə-belə belə-belə onun qəbrindən o paxıllıq hiss çıxacaq. Allahca hamımızdan uzaq etsin bu mənfi xüsiyyətləri.